aslında məğlub durumdadır. Yılmaz Sultanovun yetirmələri artıq oyunun taleyini demək olar ki, əll eləyiblər. 3-1 hesabı ilə öndədirlər. Və Ramazan Abbasovla inkişaf etməkdə olan Səbailin bir hücumu var. Bayram Budaxov dubl edəcəkmi? Bayram Budaxov gedir, vurur və top qapı dirəyindən qayıdır. Ancaq Elvin Adışirinli tamamlayır. 4-1. 4-1. 4-1. Səbail darmadağına sevinə bilər artıq bundan sonraki dəqiqələr üçün. Teymurov meydandan kənarlaşdırıldı ikinci sarı vərəqədən sonra və qolun təkrarı ekranlara gəlir.